22 fevral Azərbaycan Yol Təsərrüfatı İşçilərinin Peşə Bayramı günüdür. Avtomobil Yolları Dövlət Agentliyi ümumilikdə 17500 kilometr yola xidmət edir. Bunlardan 4500 kilometri respublika əhəmiyyətli, 13200 kilometri isə yerdə əhəmiyyətli yollardır. 2022-ci il ərzində 803,5 kilometr uzunluğunda avtomobil yolları, prospekt və küçələr tikilib, yenidən qurulub və təmir olunub. Ötən il agentliyin qarşısında duran ən əsas vəzifələrdən biri işğaldan azad olunan ərazilərdə yol tikinti layihələrinin həyata keçirilməsi olub ki, nəticələrə baxdıqda biz kifayət qədər operativ və uğurlu işlərin şahidi oluruq. Böyük qaydışa dair birinci dövlət proqramına uyğun olaraq 21 layihənin icrası Avtomobil Yolları Dövlət Agentliyinə tapşırılıb ki, onlardan üçü artıq başa çatıb. Bunun biri hamınızın yaxşı tanıdığı Zəfər yoludur. Onun uzunluğu 101 kilometrdir. İkinci yolu Laçın şəhəri, Zabux qəsəbəsi və Sus kəndini azad eləməyə imkan verən deməli Laçın dairəvi avtomobil yoludur. Onun uzunluğu 22 kilometrdir və bir də Tərtər Suqovşan Talış yoludur. Onun da uzunluğu 28,5 kilometrdir. Bundan əlavə bu illəri 2023-cü ildə işğaldan azad olmuş ərazilərdə 12 layihəni biz başa çatdırmağı nəzərdə tuturuq. 24-cü ildə bir hava limanı deməli Laçın beynəlxalq hava limanının ərazisini hazırlayıb istifadəyə verməliyik və Şuşaya aparan birinci dərəcəli avtomobil yolunun tikintisi başa çatdırmalıyıq. 25-ci ildə 3 layihə, 26-cı ildə isə Ağdam şəhərinin daxili yollarında biz tikib istifadəyə verməliyik. Agentliyin ən mötəbər layihələrindən biri də Naxçıvan Muxtar Respublikası ilə bizi birləşdirəcək Zəngəzur dəhlizinə aparan yolun inşasıdır. Bu çox önəmli bir yoldur. Bunun uzunluğu 120-130 kilometrə yaxındır. Yolda artıq işlər sürətlə davam edir. Haradasa 70% iş başa çatdırılıbdır və biz inandırırıq ki, dediyim kimi 125-ci ildə nəzərdə tutsa da 2025-ci ildə biz onu 2024-cü ildə çalışacağıq başa çatdıraq. Avtomobil yollarının istismarı və təmiri baş idarəsinin rəis müavini Hidayət Rüstəmovun sözlərinə əsasən, Respublika ərazisindən keçən iki nəqliyyat dəhlizinin tikintisi bu il başa çatdırılacaq. Onlardan biri şimal-cənub, ikincisi isə şərq-qərb nəqliyyat dəhlizidir.